Sergey Danielyan Bakıda anadan olub, Azərbaycan film kino studiyasında Səməd Vurğun adına Rostram teatrında çalışıb, sonra Moskvaya köçüb, burada işləməyə başlayıb. Mən qalıram, ev, beş gəlin, evdar filmlərinin Karamazov qardaşları serialının ləğv etmə, zamanımızın qəhrəmanı, apostol, doktor Tırsa televiziya tamaşalarının prodüseri olub. Hazırda təqaüdçüdür, amma Bakını və Azərbaycanı unutmayır. Bu günlərdə Azərbaycanla bağlı xatirələrini özünün Facebook səhifəsində yazıb maraqlı olduğu üçün Danielyanın fikirlərini təqdim edirik. Mən İravanda sonuncu dəfə 1971-ci ildə uşaq şən olmuşam. Bayram nümayişi idi. İravanın Lenin prospektində nə hər cızdıham, bir insan dənizi vardı. Nümayişçilərin 99,9% ermənləridir. Ancaq başqa bir şəkildə həm də 1971-ci ildə bayram mövqatı Bakı bulvarı boyunca gəzir, kütlələrinin içində kimlər var? Azərbaycanlılar, bəli, həm də ermənlər, gürcülər, talışlar, asetinlər, yəhudilər, ruslar, tatlar, dağ yəhudiləri, avarlar, sadalamaqdan yoruluram. Fərq budur. Azərbaycanlılar bütün dövrlərdə beynəlmillətçi olublar. Əminəm ki, məşəb belə olacaq. Bura Azərbaycandır. İndi 96 dostum var. Bunlardan 8-i çox fərqli millətdəndir. Qalan 88-i Azərbaycanlıdır. 30 ildir fəal etdim ki, Qarabağ Azərbaycana qayıtsın. Çox şükür ki, bu baş verdi. Mən Azərbaycanı sevirəm və ora üçün çox darıxıram. Mən Bakıda mədəniyyətin ən yaxşı nümunələrinin olduğu şəhərdə böyüdüm. Bəlkə də inanmayacaqsınız. Mən Azərbaycanın xalq yazısı Ana Rəzayevinin hekayələri və romanları ilə böyümüşəm. Onun bütün əsərlərini demək olar ki, əzbər bilirəm. Musiqi təhsilim yoxdur, amma musiqi duyumum mükəmməldir. Qaraqarayevin O qızı tapan filmindəki caz kompozisiyasını oxuya bilərəm. Fikrət Əmərovun demək olar ki, bütün 1001 gecə baletini oxuya bilərəm. Rasim Ocaqovun bütün filmlərini əzbər bilirəm. Operator kimi başladığı yerləri belə və onu tanıyırdım. Özüm biraz fortepiyano da çalabilirəm. Vaqif ilçi təfəşlərindən sonra az qala ağlım itirdim. Üslubunda ifa etməyə çalışdım. İstədim ki, muğamır melodiyasını tamamlayım və nəhayətə müvəffəq oldum. Mən heç vaxt Vaqif Mustafazadənin soyadı ilə çağırmıram. Bu mənim kumerimdir. Sadəcə Vaqif. Babam Niyazini tanıyırdı və mən də onun evində olmuşam. Validenlərindən çox şey miras qalıb. Papanın anası Zeynəb Xanlarovanın, anam isə Flora Kərimovanın fanatı idi. Beləcə böyüdüm mən. İrmani dilində 20-dən çox söz bilmədiyini etiraf edirəm. Amma qrammatikasını bilməsəm də Azərbaycan dilində danışıram. Mən Azərbaycan toylarında olmuşam, ancaq daha vacibi mən Azərbaycanlıların yas məclisində olmuşam. Bu millətin mədəni kodunun çox vacib bir hissəsidir. Nə isə, mənim Azərbaycanlılar haqqında çox gözəl xatirələrim var, amma məni bucür düşünməyə heç kim məcbur etmədi.